Vətəndaşlar COVID-19 vaksin sertifikatı və COVID-19 immunitet sertifikatını əldə etmək üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin rəsmi internet səhifəsində e-xidmətlər bölməsinə daxil olmalıdırlar. Burada şəxsi kabinetə giriş alt bölməsini seçdikdən sonra açılan pəncərədə istifadəçi adı və şifrəsini yazmaqla sistemə daxil olaraq növbəti mərhələdə digər xidmətlər bölməsini seçməlidirlər. Digər xidmətlər bölməsi seçildikdə ekranda COVID-19 vaksin sertifikatı və ya COVID-19 immunitet sertifikatı seçimləri əks olunur. Vaksin olunmuş vətəndaşlar COVID-19 vaksin sertifikatını, xəstəliyə yoluxub sağalmış şəxslər isə COVID-19 immunitet sertifikatı seçimini edərək COVID-19 pasportunu elektron formatda yükləyə, eləcə də çap versiyada əldə edə bilərlər. Bundan əlavə COVID-19 pasportunu e-təbib mobil tətbiqi vasitəsilə də əldə etmək mümkündür.